İlham Əliyev öz çıxışında qeyd elədi ki, bəzi icra başçıları saxta adamların adlarına siyahlar yazırdılar, onlara düşən vəsaiti mənimsəyirdilər və beləliklə talançılıqla məşğul olurdular. Bu fikirləri İlham Əliyev yeni təyin etdiyi icra başçıları ilə görüşdə səsləndirir. Halbuki bu fikrin özlüyündə bir cinayət etiva olunur və İlham Əliyev çox təəssüf ki, bu cür cinayəti açıq şəkildə səsləndirməsinə baxmayaraq, bununla bağlı hər hansı bir tədbirlərin görülməsini öngörən bir ardınca bir açıqlama vermir. Bu nədən ibarət ola bilərdi? Hələ ona keçməmişdən öncə mən onu da qeyd edeyim ki, əslində elə bu çıxışın özü prokurorluq tərəfindən bir cinayət işinin başlanmasını dəlalət edirdi. Burada yəni İlham Əliyevin hər hansı bir təlimatı olmadan belə prokurorluq normalda bu ifadələrin ardınca bir cinayət işi başlanmalı idi və bu cinayət təqibinin nəticəsi ictimaiyyətə də əlbəttə ki, açıq olmalı idi. Çünki İlham Əliyev ölkəyə faktiki olaraq rəhbərlik edən şəxsdir və o öz fikirlərində, o öz çıxışında açıq şəkildə ictimaiyyət qarşısında açıq şəkildə keçmiş icra başçılarının, yəni onun işdən azad etdiyi icra başçılarının talançılıqla məşğul olmasından bəhs edir. Bu nə deməkdir? Bu biz cinayət məsuliyyətini cəlb etmə tərəfindən baxsaq bu məsələdə. Burada Cinayət Məcəlləsinin 179-cu və 308-309-cu maddələri ilə cinayət işinin başlanmasına əsas verirdi. Cinayət Məcəlləsinin 179.4-cü maddəsi bildirir ki, küllü miqdarda ziyan vurmaqla törədildikdə, yəni mənimsəmə və ya israf etmə küllü miqdarda zərər vurmaqla törədildikdə, bu birbaşa ağır cinayət məsuliyyəti daşıyır və bunun sanksiyasında 10 ildən 14 ilə qədər həbs nəzərdə tutulub. Bundan başqa 308-ci maddə var ki, hansı ki 308-ci maddə vəzifə səlahiyyətlərindən sui-istifadə maddəsidir. Yəni vəzifəli şəxsin xidmət vəzifələrinin icrası ilə əlaqədar qanunsuz üstünlük əldə etmə məqsədilə öz qulluq səlahiyyətlərindən istifadə etmə nəzərdə tutulur. Bunun yanı sıra 308-ci maddənin 1.2-ci bəndini də bura əlavə etmək olardı. Eyni əməllər küllü miqdarda törədildikdə, burada küllü miqdar ifadəsi əslində səhv eləmirəmsə 250 min-dən yuxarı məbləği nəzərdə tutur və biz də bilirik ki, bölgələrə ayrılan, yəni icra başçılarının nəzarətinə ayrılan vəsaitlər milyonları aşan vəsaitlərdir. 309-cu maddəni də bura əlavə eləsək, bu vəzifə səlahiyyətlərini aşmadı, vəzifəli şəxs tərəfindən xidmət səlahiyyətlərinin hüdudlarından açıq-aşkar surətdə kənara çıxan hərəkətləri etməsi nəzərdə tutulur. Yəni, biz bu 3 maddə ilə həmin şəxslərə qarşı cinayət işinin açılmasının şahidi olsaq, həmin şəxslər mümkündürsə, zamanlı onları həbs gözləyir və çox təəssüf ki, bu qədər dövləti cinayətə bulaşmış şəxslər hələ də azadlıqda gəzir və hətta bu cinayətlər yolu ilə qazandıqları məbləğləri biz bilirik ki, xarici ölkələrdə xərcləyirlər və hələ də kefdə damaqda gəzirlər. Bunu bir ölkə başçısının səsləndirməsi və bunun ardınca heç bir hərəkətin aparılmaması, yəni hüquqi hərəkətlərin aparılmaması ölkədəki hansı hərc-mərcliyin olmasından xəbər verir. Çox təəssüf ki, biz burada artıq bir fikir bizi düşündürməlidir ki, əgər İlham Əliyev özü bu cinayət əməllərindən xəbərdardır və heç bir tədbiri görə bilmirsə, demək ki, o müəyyən qədər həmin şəxslər qarşısında ya asıllığı var, ya da müəyyən qədər həmin cinayətlərə özü də bulaşıbdır. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.